Bakı şəhərinin gələcəyi iki təkərli nəqliyyat vasitəsidir və buna da motosikleti misal gətirmək istəyirəm. Nə qədər ağırlı azlı olsa da biz bu prosesdən keçəcəyik. İctimai nəqliyyat isə biabırçılıqdır. Yoxsa valla maşını satıb metrodan, avtobusdan istifadə edərdim. Gələcəkdə istifadə eləyə biləcəyimiz nəqliyyatdan danışacağım. Siz elə bilirsiniz ki, hər hansı bir qurum işi körlüyor, hər hansı bir qurum bu işi eləyəcək və bunu eləmək gücündə, iqtidarındadır. Xeyr, ictimai nəqliyyat dünyanın hər yanında problemdir. Siz görəcəksiniz, Qarabağda ictimai nəqliyyat nə gözəl işləyəcək. İndi gəlin, deyəcəksiniz ki, niyə bizi Avropa ilə bir tutursan? Bu, mütləq qaydada olacaq. Yəni, sizə əminliklə deyirəm, 5 və 7 illik müddətdə 10-12 min dollarlıq avtomobillər formalaşacaq. Yəni, narahat olmağına dəyməz. Dəyişirik. Sadəcə bu dəyişkənlik bizi narahat edir. Gözəl insanlar, bugün iki müraciət edən qardaşımızın, iki mənə e-mail yazmış qardaşımızın şərhini paylaşacağım və bunları birləşdirəcəm inşallah. İkisi də çox gözəl, maraqlı mövzuya toxunublar və ona görə bugünkü videonun adını belə qoyuram. İctimai nəqliyyat və motosiklet. Deyə bilərsiniz ki, bu nə deməkdir? İndi diqqətlə qulaq asın, əslində qalanda gələcəyimizin nəqliyyatı, gələcəyimizin şəhər nəqliyyatı və gələcəkdə istifadə eləyə biləcəyimiz nəqliyyatdan danışacağım. Hansı ki, bu qardaşlar çox gözəl, sanki bir-birlərini tamamladılar, bir-birlərinin xəbərləri olmadan. Ona görə mən onları burada birləşdirmək istəyirəm. Birinci sual, daha doğrusu müraciəti Vüsal Müseyibzadə göndərib. İlk öncə təşəkkür edirəm ki, Vüsal bəyə ki, belə gözəl, səliqəli adam öz fikrini bildirib. Oturub qəşəng e-mail yazıb. Yəni, bu cür şeyləri mən çox dəyərləndirirəm ki, adam öz dərdin var, dərdini paylaşacaq bir kapasitəyə sahibdir. Ona görə Vüsal bəyə təşəkkür, indi onun e-mailini qismən oxuyacağım. Salam Şahin müəllim, paylaşdığınız videolarda sizdən çox şey öyrəndiyim üçün müəllim olaraq müraciət etmək istədim. Yeni videonuza baxanda bir çox hissləri eyni vaxtda yaşadım. Həm əsəbləşdim, həm heyfsləndim. Arada bir prikur da elədim. Dərd apardı lap məni. Bəlkə də ölkənin 50%-dən çoxu mənim vəziyyətimdədir. İki maşınım var, ikisi də köhnədir. İndi bu idarə edicilər düşünürmü ki, xalqın yarısı köhnə maşın işlədir. Bir ilin içində bütün sistemi dəyişib maşın bazarına format ataraq ekologiyanı düzəldəcəklər, sual verir. Şəhərin ən sıxlıq yaşanan yerində geliş-gəliş zolağının daraldaraq velo zolaq çəkdilər. Ona görə sıxlıq daha çox artdı. Proqanın bir ucu Yusuf Səfarov prospektindən başlayır, düz az neftin kurquna qədər gedir. Heç kimi də vezinə deyir, belə görünür. Parklanma zoranı pul etdilər. Pulsuz maşın saxlama yeri qalmayıb. Qiymətlər ov bahası. Həftə sonu şəhərə girişə məhdudiyyət qoydular. Maşınsızlaşdırma aparılır. Sonra taksinin belini qırdılar. Qiymətlər avtomatik 10% bağlaşdı. Priuslar satıla bilmir. Bazarda yer tutmağa başladılar. İndi də köhnə maşınlarla qadağalar gəlir. Bəs bu cəmaatın axırı necə olacaq? İctimai nəqliyyat isə biabırçılıqdır. Yoxsa valla maşını satıb metrodan, avtobusdan istifadə edərdim. Bu isə Bakı şəhərində qeyri-mümkündür. Qardaş çox uzun yazıb, sözləsin mənasında qardaşımız bizlə öz dərdini paylaşır. Mən nəyə görə bu haqda qısa danışmaq istəyirəm? Qardaş məndən xahiş edir ki, deyir ki, mən müraciət eləyim onların adından müvafiq qurumlara, müvafiq bu işi görən insanlara ki, bu məsələ düzəlsin. Gözəl insan, inanın ki, əgər ki, mən onu sizə e-maildə də bildirdim, əgər ki, mənim imkanım olsaydı ki, mənim əlimdə o güc olsaydı ki, mən bilsəm ki, mən kiməsə müraciət edəndə bu məsələ düzələcək, inanın ki, 24 saat sırf sizin üçün, millət üçün, sizin keyfiniz yaxşı olsun deyə dayanmadan müraciət edərdim. Amma inanın ki, nəyin ki mənim müraciətim, heç bu Azərbaycanda, Bakı şəhərində heç bir qurumun da gücündə deyil. Yəni ki, siz elə bilirsiniz ki, bəzən elə düşünürsünüz ki, hər hansı bir qurum işi körlüyor, hər hansı bir qurum bu işi eləyəcək və bunu eləmək gücündə, iqtidarındadır. Xeyr, gözəl insanlar, ictimai nəqliyyat dünyanın hər yanında problemdir. Dünyada barmaq sayı qədər şəhər var ki, orada ictimai nəqliyyat normaldır. Niyə görə şəhər deyirəm, niyə görə dövlət demirəm? Çünki dövlətlərin ümumi götürəndə ictimai nəqliyyat problemi ola bilər. Amma tək-tək şəhərlərdə bu problemi aradan qaldıra biliblər deyə ona görə şəhər dedim. Mən məsəl üçün, indi Allah inşallah qismət eləsin, Bakı şəhərin keçək, elə eyni Azərbaycanda siz görəcəksiniz Qarabağda ictimai nəqliyyat nə gözəl işləyəcək. Belə bütün dünya həsrətlə baxacaq Qarabağdakı ictimai nəqliyyatda. Niyə? Səbəblər çoxdur. İnfrastruktur sıfırdan yığılır. Əhalinin məskunlaşması yenə də sıfırdan yığılır. Yollar sıfırdan yığılır.
Eyni zamanda əhali azdır. Yəni 100 min nəfərlik, 200 min nəfərlik əhalini bir yerdən başqa yerə aparanda, yəni söhbət şəhərdə hamın ondan getməyəcək. Yəni şəhərin əhalisi 100 min, 200 min nəfər olanda onun ictimai nəqliyyatının qurulması tamamilə ayrı şeydir. Təbii ki, onun bir hissəsi şeylə gələcək, öz fərdi nəqliyyat vasitəsilə gələcək. Yəni mən ümumidən danışıram. Bir də var 2-3 milyonluq və məskunlaşması haradasa deyərdim xaotik olan Bakı şəhərinin ictimai nəqliyyatını qurmaq başqa şeydir. Ona görə də mən heç inanmıram da ki, bu ictimai nəqliyyat düzələ və ümumiyyətlə sizə bir şey deyim, ictimai sözü ümumidir da, yəni ki, bir şey ki, ümumi olanda o çox vaxt istifadəyə xoş olmur. Məsəl üçün, nəzərsə deyim, yataxana və yaxud da deyim ki, ümumi istifadə olunan həyət və yaxud da ki, ümumi istifadə olunan bina. Məsəl üçün, bina evi ilə həyət evi birdirmi? Yataxana ilə həyət evi birdirmi? Görürsünüz, fərdi yaşayış evi, binası və yataxana. Burada da görürsünüz ki, narahatsızlıq var. Ümumi olanda, ictimai olanda ciddi fəsad doğa bilər məsələdə. Amma belə bir şey var. Biz bu nə qədər ağırlı azlı olsa da biz bu prosesdən keçəcəyik. Keçməliyik daha doğrusu. Keçəcəyik və keçməliyik. Digər məqam odur ki, bəs biz nəyəcəyik? Yeni normalar, dünyada gətirilən bütün normalar, bu ekolojik normalar fərdi istifadədə olan nəqliyyat vasitəsində fikir, düşüncə dəyişikliyinə gətirib çıxardacaq. Və o məqamda mən istəyirəm ki, bu növbəti qardaşın dediyini oxuyayım. Bilirəm, sizin mövzulardan kənardır. Amma bu motosiklet mövzusuna da bir gün vaxt ayırsanız çox yaxşı olar. Çünki bu şəhərin probka probleminin həllində çox böyük rol ola bilər. Məsəl üçün, mənim maşınım olsa da, gündəlik tək işə gedib gəlmək üçün nəyə görə özümlə 2 tonluq metal yığını aparıb gətirməliyəm? İnanın ki, bu cür düşünən kifayət qədər adam var. Lakin ən böyük problemlərdən biri kateqoriyadır. BC kateqoriyam olduğu halda A kateqoriyası almaq üçün YEZA-dan əlavə test imtihanı vermək məcburiyyəti məntiqsizlikdir. Və bu qardaş şeyin davamında A kateqoriyasını almağın problemindən danışır. Orxan Nuriyev ona xüsusilə təşəkkür edirəm. Mənə əsas burada maraqlı olan eyni gündə 2 dənə bu mövzunun gəlməsi idi. Bir tərəfdə Vüsal bəy deyir ki, biz nəyəcəyik, ictimai nəqliyyat da məni sərf eləmir. Digər tərəfdə bir qardaş deyir ki, maşınım da var, amma probka mənim işimi koruyur. Və mən bu iki qardaşın da sualını ona görə birləşdirirəm ki, mənim fikrimcə Bakı şəhərinin gələcəyi iki təkərli nəqliyyat vasitəsidir və buna da motosikleti misal gətirmək istəyirəm. Nəyə görə mən bunu belə düşünürəm? Çünki dünyanın bir çox Bakıya bənzər şəhərlərində bu proses keçəndən sonra əgər ki, o şəhərlər istidirsə, nəyə görə xüsusilə isti olmağını da bildirmək istəyirəm. Çünki isti olmayan ölkələrdə motosiklet sürmək biraz çətinləşir. Məsəl üçün, gəlin Avropa ölkələrinə baxın. Cənubi Avropa ölkələri, İspaniya, ondan sonra Portuqaliya, İtaliya, Fransa, ondan sonra Yunanistan. Görün, nə qədər skuter, motosiklet var şəhərlərdə. İndi gəlin, deyəcəksiniz ki, niyə bizi Avropa ilə bir tutursan? Gəlin, sizə kasıb ölkələrdən misal gətirəm. Məsəl üçün, Pakistan, məsəl üçün, Hindistan, məsəl üçün, Əfqanistan, ən kasıbları, məsəl üçün, Filippin, məsəl üçün, Çin, məsəl üçün, Yaponiya, hətta inkişaf eləmiş ölkələrdə belə var. Yəni, bu o deməkdir ki, müasir şəhərlərdə, əgər ki, şəhərlər böyüyürsə və probka və ümumi ictimai nəqliyyata alternativ kimi, ucuz nəqliyyat vasitəsi kimi motosiklet istifadə olunmalıdır. Və Bakı şəhərində də bu mütləq qaydada olacaq. Yəni, sizə əminliklə deyirəm, özüm də bu işlə məşğul olan bir insan kimi o qardaşın dediyi motosiklet mövzusuna deyir, toxun, düzdür, orada başqa şey deyir, toxun, deyir ki, A kateqoriyasını daha rahat əldə eləmək üçün şərait yaratsınlar. Amma mən onun istəyirəm, ona deyim ki, siz tamamilə haqlısınız və çox qısa zamanda Bakı şəhərində, Vüsal bəyə də onu demək istəyirəm, alternativ nəqliyyat vasitəsi kimi motosikletlərin sayı çoxalacaq və eyni zamanda kiçik və ucuz avtomobillərin sayı çoxalacaq. Yəni, belə deyim sizə, 5 və 7 illik müddətdə 10-12 min dollarlıq avtomobillər formalaşacaq. Yəni, 10 min dollarlıq avtomobil götürüb 7 ilə böləndə bu təqribən ayda 100-150 dollar kobud götürürəm, elektromobildən danışıram, belə bir məbləğ eləyir. Və məsəl üçün, mən də bu cür avtomobillərin birini sürürəm. Hər dəfə də sizə söz verirəm ki, mən belə bir avtomobil
videosunu çəkəcəm. İnşallah ki, mən mütləq qaydada sizə o kiçik avtomobilləri də göstərəcəm ki, gözəl insanlar, oturub narahat olmağına dəyməz. Dəyişirik. Sadəcə bu dəyişkənlik bizi narahat eləyir. Dünya da dəyişir, təkcə biz dəyişmirik. Dünya dəyişdikcə nəqliyyat vasitəsi də dəyişir, tip dəyişir. Bir zamanlar at var idi, at arabası var idi. Onda Henry Ford daxili yanma mühərriki ilə maşın bıraxanda onu lağa qoydular. Amma 10 il çəkmədi, at arabası aradan keçdi, çıxdı və nə baş verdi? Yolları artıq nəqliyyat vasitələri, daxili yanma mühərriki ilə təchiz olmuş nəqliyyat vasitələri bürüdü. Ondan sonra onlar genişləndi, fərqli oldu, inkişaf elədi. İndi də əhali dünyada çoxalıb. Ölkələr artıq ekoloji normaları yüksəldirlər. Belə olan halda biz nə etməliyik? İdeya dəyişəcək. Biz sadəcə bu ideyanı izləməliyik. Mümkün qədər sizə motosikletlər haqqında da məlumat verəcəm. Yəni, artıq bu mənə hətta çox sevindirdi. Mən motosiklet haqqında danışmaq istəmirdim heç vaxt. Amma bu video, bu qardaşın mesajı mənə çox şey oldu ki, nətər deyim, belə stimul verdi ki, mən həm motosiklet dəstəyi, həm də digər qardaşa o kiçik avtomobilləri və eyni zamanda motosikletləri də göstərim ki, baxın qardaşlar, narahat olmana dəyməz. Dəyişirik və bu dəyişimə ayaq uydurmalıyıq və bu dəyişimi başa düşməliyik. O zaman bu bizə ağırlı və aclı olmayacaq. Digər nəqliyyat vasitələrini artıq beynimizdən siləcəyik və keçəcəyik artıq hesablanmış nəqliyyat vasitələrinə, düşünülmüş nəqliyyat vasitələrinə. Bəlkə hətta siz öz evinizdə iki nəqliyyat vasitəsi saxlaya bilərsiniz. Bir kiçik maşın və yaxud da ki, bir orta boyda bir maşın ailə üçün bir dənə də motosiklet. Motosikleti gündəlik tək olanda istifadə edəcəksiniz. Maşını ailə olanda istifadə edəcəksiniz ki, beləcə bir dənə diqqətlə baxın, görün. Əgər şəhərdə, məsəl üçün, 10 dənə maşının durduğu bir yerə baxın, 10 dənə motosikletin durduğu bir yerə baxın. Mən bu videoya istəyərdim ki, tapsam o videonu. Keçən ilin noyabr ayında Milan şəhərində idim, motosiklet sərgisində. Videolarda qoymuşdum TikTok-a, Instagram-a. İstəyərdim ki, o videodan bir parça var. Oradan sizə Milan şəhər mərkəzində nə qədər gözəl motosiklet və skuterlərin parklanması var. Onlardan nə qədər çox istifadə edirlər və hər yana gedirsən, harada görsən ki, motosiklet və skuter sürürlər. Milan sanki mən onu Bakıya oxşadıram. Yəni, Neapol şəhəri, genə də İtaliyadadır. Düzdür, çoxdan orada olmuşam, amma genə də oranda mən Bakıya oxşadıram. Və yaxud da ki, Fransa, Fransanın cənub hissəsində olan şəhərlər. Onlar da Bakıya oxşuyur. Bir dəniz, bir tərəfdə isti hava. Çox oxşadıram və yaxud da ki, İspaniya, İtaliya və yaxud da ki, Portugaliya və yaxud da ki, Yunanistan. Onlar da gənə iqlim olaraq Bakıya çox bənziyirlər və hamısında şiddətli surətdə motosikletlər və skuterlər var və şəhərdə inanılmaz onlar üçün şərait yaranır və parklanma yerləri yaranır və çox rahat istifadə edirlər. Həm maddi cəhətdən ekonomludur, həm parkovka cəhətdən, həm də gündəlik istifadə cəhətdən rahat olan nəqliyyat vasitələrdir. Bakı şəhərində bu nə cür istifadə olunacaq? İnşallah sağlıq olsun. Kitaydan qaydandan sonra bu haqda ayrıca bir video çəkəcəm. Çünki mənim işlərimdən biri də eyni zamanda iki təkərli nəqliyyat vasitələrinin xidmətidir. Və mən oradan yetərincə təcrübəliyəm deyə, insanlarla ünsiyyət deyəm, insanlarla maraqlanıram, nə cür sürürlər, harada səhv edirlər, azərbaycanlılar bunu nəyə görə qəbul edə bilmir, burada harada səhvliklər eləyirik, düşüncə tərzi nə cürdür, səhv aradır və s. Bunlar haqqında inşallah ayrıca bir video hazırlayaram. Amma onu sizə demək istəyirəm ki, iki bəy, ikinizdən də xahiş edirəm, ikiniz də haqlısınız, sadəcə səbr edin və baxın, görün ki, çox qısa zamanda şəhər hansı istiqamətə meyllənəcək və o istiqamətdə sizə əminliklə deyirəm ki, siz öz yolunuzu tapacaqsınız. Ya bu kiçik avtomobil olacaq ucuz sizin üçün, ya da ki, motosiklet olacaq, genə də sizin birimizin seçdiyi alternativ nəqliyyat vasitəsi olacaq, motosiklet, kiçik avtomobil. Bundan başqa yolumuz yoxdur ki, bu propqanın, bu şəhər sıxlığının, ekoloji çətinliyin qabağına duraq. Və salam. Bu qədər. Sağ olun.